Qarabağın Laçın istiqamətində şəhid olur. Uzun döyüşlərdən sonra şəhid olur Laçın istiqamətində. Şəhidliyi böyük zirvədir. Bu da mənə qismət oldu. Mən öz şəhid oğlumdan fəxr edirəm. Bugün Hacıqabıl rayonunda şəhid Nizat Hüseynovun doğum günü qeyd edilib. Kanal 13 xəbər verir ki, tədbirdə rayon icra hakimiyyətinin başçısı Rüstəm Xəllov, hüquq-mühafizə orqanları, şəhidin yaxınları və rayon ictimaiyyəti iştirak edib. Tədbirdə şəhidlərimizin qəhrəmanlığından və keçdiyi şərəfli yoldan bəhs edilib və şəhidlərimizin ruhuna dualar oxunub. Biz də Kanal 13 ailəsi adından şəhidlərimizə Allahdan rəhmət, yaxınlarına isə səbir diləyirik. Daha ətraflı video reportajda. Toplağımızın azad olmasında Nizatın da çok büyük emeği oldu. Ölke başçısı bize Fevol Başkanmanlığı'nın senelerini yandırıyorsa oydu ve medal aldı. Bu bizim her birimize fark ediyor. Evimizin, zamanımızın, kendimizin, bayramımızın, ülkemizin. Ve siz de bir aile olarak, ata olarak, radyen olarak, mesela ailelere tatlılamıyoruz ki, gün sevinç günüdür. Evet. Düzdür, ikidir ama bütün aile sevilmelidir, bütün kent hamısı sevilmelidir ve qeyd eləməlidir ki, belə bir oğul geldi. Kısa bir hayat yaşasa da çok mənalı bir hayat yaşadı. Allah ölənlərin yani, bu rayon ictimaiyyətinin adındandır, rayon idarə məsələ dövlət qurumlarının adından sizin ailəyədir. Hamısına mən öz təşəkkürümü, öz minnətdarlığımı bildirirəm. Öz razılığımı bildirirəm. Allah sizden razı olsun. Sağ olun. Ki mən övladıma, mən özümə, onun ailəsinə, balalarına elə bir qiymət verir. Çox sağ olun. Bundan sonra da veriləcək. Allah sizden razı olsun. Nə qədər ki bu həyat var, mən bir adı sən şöyə görürüm. Öz oğlumun şəhidliyinə qürur duyuram. Qarabağın Laçın istiqamətində şəhid olur. Uzun döyüşlərdən sonra şəhid olur, Laçın istiqamətində. Allah dövlətimizə, hükmətimizə can sağlığı versin, ömür versin. Allah bütün insanların için avan diləsin. Nə deyim, şəhidliyi böyük zirvədir. Bu da mənə qismət oldu. Mən öz şəhid oğlumdan fəxr edirəm ki, yəni belə bir övlad böyüdümüşəm. Xalqıma, dövlətimə, millətimə xeyir verin. Nizatın anası. Bugün onun ad günü olduğu üçün, mən özüm üçün bir şəhid olduğuna görə qürur duyuram. Onunla fəxr eləyirəm. Bütün şəhidlərə rəhmət eləsin. Allah təala hamiyə can sağlığı, onun da evlatlarına can sağlığı versin ki, onun yerində bərqərar olsunlar. Bugünləri mən onu necə itirmiş kimi yox. Həyatda yaşayan kimi hiss elədim özüm üçün. Qəbr üstə getdim, özü ilə söhbət elədim, elə bil ki, hər cəhətdən özümü rahat hiss elədim. Allah təala bütün şəhidlərə rəhmət etsin. Prezidentimizə də Allah ömür versin ki, bütün şəhidləri yad elətdirir. Hamı necə lazımdır, gəlir. Onun hesabında, onların şəhidlərin hesabında, onların valideyninə, atasına, anasına, qardaşına, hamısına hürmət edirlər. Dövlət tərəfindən diqqət var. Hamıdan razıyam. Allah hamısına can sağlığı versin sizinlə bir yerdə. Siz ki onu yad edib, bugün ad günündə gəlib burada. Çəkiliş aparırsınız. Allah sizin ömrünüzü də uzun eləsin. Yaxşı günlər qismət eləsin. Onu da balalarına ömür versin. Ataların yerində bərqərar olsunlar.